yer yer. İnce dolum yer basmayıp yer yer. Başım baktı, evin taktı sevgilim. Başım baktı, evin taktı sevgilim. Evden çıkıp güyürende serdi boyu. Adam yese boylu görüne ince dilim. Topuğunda sarmaşanda kara saçlı. Topuğunda sarmaşanda kara saçlı. Boşabadan sığmayan daralıklı. Koşabadan sığmayan daralıklı. Kar üstünde kandanmış tek al yanaklı. Kar üstünde kandanmış tek al yanaklı. Evden çıkıp yürüyende servi boylu. Elimizde bizim adet vardı. İgid evlenende gerek o hatıydı. Oxu hara düşsə, toy gərdəyini orada qurardı. Qara saçlı, sevgili, gözəli, adaxlı. Dədə Qorqud filmindən xalq artisti Yalçın Uzazadənin ifasını təqdim elədik, hörmətli tamaşaçılar. Əslində, əbəs yerə seçməmişdik bu ifanı. Bir məlumatı sizin diqqətinizə çatdırmaq istəyirəm. Dədə Qorqud dastanlarının tapılmasının 200 illiyi ilə bağlı Cənab Prezidentin sərəncamı və bu sərəncamdan irəli gələn tədbirlər planı haqqında söhbət açmaq istəyirik. Əməkdar elm xadimi, filologiya elmləri doktoru Professor Kamran Əliyev bizim proqramımızda qonaqdır. Kamran müəllim, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Necəsiz, əhvalınız necədir? Şükür, hər şey qaydasındadır, şükürlər olsun. Həmişə yaxşı olasınız. Yeri gəlmişkən, mən ürəkdən sizi təbrik edirəm. Elə noyabr ayında siz əməkdar elm xadimi adı ilə tərtib olundunuz. Təbrik edirik, xeyirli uğurlu olsun. Bir hisslərinizi paylaşardınız bizlə, bölüşərdiniz. Çox sağ olun. Mən üçün, mən sizə deyərdim ki, bir böyük bir bayram əhvalatı yaşayırım. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev mənim əməyimi çox yüksək dəyərləndirdi, qiymətləndirdi. Əməkdar elm xadimi almağı münasibəti ilə mən ölkəmizin prezidentinə, möhtərəm İlham Əliyevə ürəkdən, dərindən dərin minnətdarlığımı bildirirəm. Eyni zamanda demək istəyirəm ki, bu yalnız mənim əməyinə verilən qiymət deyil. Bu əslində Azərbaycan ədəbiyyatşünaslığına, bütövlükdə Azərbaycan elminə verilən qiymətdir. Bəli. Ona görə də düşünürəm ki, bu dəyərləndirməni mən gələcəkdə daha böyük məsuliyyətlə işləməyimin mənbəyi hesab edirəm. Sözsüz və bir daha prezidentimizə təşəkkür edirəm. Biz də təbrik edirik sizi, uğurlu olsun. Əslində, bugün diqqətdən kənar qalan bir sahə, diqqətdən kənar qalan bir insan, xüsusilə elm sahəsində, mədəniyyət, incəsənət, təhsil sahəsində, yəni əmək verən insanlar öz layiqli dəyərlərini alırlar dövlətimiz tərəfindən. Dövlətimizin qayğısı, diqqəti, dəstəyi ən əsası bu sonsuzdur və dəstək olan yerdə, qayğı olan yerdə, diqqət olan yerdə, sevgi olan yerdə sözsüz ki, yaxşı işlər olur, yeniliklər olur, necə deyərlər, nailiyyətlər olur, uğurlar olur, zəfərlər olur. Bu da bizim növbəti zəfərlərimizə gedən bir yoldur, belə deyək. Sizin növbəti zəfərlər üçün uğurlarınızın növbəti bir açarıdır, belə deyək. Xeyirli olsun, uğurlu olsun sizin üçün. Bir daha təbrik edirik. Mövzumuzu bilirsiniz, Kamran müəllim. Dədə Qorqud dastanlarının tapılmasının 200 illiyi ilə bağlı cənab prezidentimizin sərəncamı haqqında istəyirsiniz, fikirlərinizi bölüşün və təbii ki, bu sərəncamdan irəli gələn tədbirlər planından danışaq və burada sizin öz müəllifi olduğunuz kitab da var, o haqda da söhbətimiz olacaq. Bəri başdan deyim ki, Dədə Qorqud mühtəşəm bir abidədir. Bəli. Və bu abidənin, belə deyək ki, dünya miqyasında tayı bərabər yoxdur.
Böyük Türk alimi Fuat Köprülü hələ ötən əsrin əvvəllərində belə bir cümlə işlətmişdi. O yazır ki, əgər biz Kitab-ı Dedə Qorqudu tərəzinin bir gözünə qoysaq, o birisi gözünə isə Türk xalqlarının qalan ədəbiyyat nümunələrini, sənət nümunələrini yıxsaq, onda Dədə Qorqudun qoyulduğu göz daha ağır gələr. Daha ağır gələr, bəli. Bu bir möhtəşəm bir abidə üçün verilən çox böyük dəyərdir. Doğrudur, bizim xalqımızın tarixində Dədə Qorquda olan sevgi ilə bərabər ötən əsrin 50-ci illərində bir yaralı yerimizdə oldu. Dədə Qorqud müəyyən dövrlərdə deyək ki, qadağan edildi. Bəli. Az bir müddətə qadağan edildi və sonra isə yenidən Dədə Qorqudla bağlı tədqiqatlar başlandı. Amma mən xüsusilə demək istəyirəm ki, müstəqillik dövrümüzdə, yəni 1997-ci ildə möhtərəm prezidentimiz, o vaxt ümumili liderimiz Heydər Əliyev ayrıca Dədə Qorqudun 1300 illiyi ilə bağlı sərəncam imzaladır. Bəli. Həmin imzalanmış sərəncamdan sonra Dədə Qorqudun öyrənilməsi yeni bir mərhələyə daxil oldu və yeni tədqiqatlar meydana çıxdı. Bayaq siz xatırladığınız, yəni bu il, yəni 2015-ci ildə, fevral ayında, fevral ayının 20-sində möhtərəm prezidentimiz Cənab İlham Əliyevin imzaladığı həmin sərəncam, yəni ki, Dədə Qorqudun Alman şərqşünası DİÇ tərəfindən tərcüməsi və nəşrinin qeyd olunması barədə, 200 illik barədə sərəncam, Dədə Qorqudun öyrənilməsində ən yeni mərhələrin başlanğıcı artıq. Artıq bu sərəncam Azərbaycan elmini, Azərbaycan ədəbiyyatşünaslığını Dədə Qorquda yenidən qayıtmağa, yenidən öyrənməyə səsləyir. Bilirsiniz, Dədə Qorqud o cür möhtəşəm abidə olması o deməkdir ki, yalnız Dədə Qorqud ədəbi abidə deyil. Dədə Qorqudun möhtəşəmliyi onda tamamilə yeni olan başqa bir məsələlərin də orada uyumasıdır və orada mən deyərdim ki, cəmiyyətə çatdırılmaq problemləridir. Məsələn, Dədə Qorqud Azərbaycan tarixi ilə bağlı, Azərbaycan dili ilə bağlı, bəli. Azərbaycan mədəniyyəti ilə bağlı, adət ənənələrimizlə bağlı, milli dəyərlərimizlə bağlı bütöv toplum bir xəzinədir. Doğrudur. Ona görə də möhtərəm prezidentimiz İlham Əliyevin verdiyi bu sərəncam vasitəsilə biz yenidən Dədə Qorquda qayıtmalıyıq və Dədə Qorqudu bütün tərəfləri ilə öyrənməli, tədqiq eləməliyik. Dədə Qorqudu müasir dövrümüzlə əlaqələndirməliyik. Yəni Dədə Qorqu bizim müasirimizdir. Bəli. Xatırlayırsınızmı? Biraz bundan əvvəl Bakı şəhərində deməli Dədə Qorqud kitabın abidəsi qoyuldu. Möhtərəm prezidentimiz onun açılışında iştirak elədi. Biz yalnız insanlara yox, eyni zamanda kitaba da böyük dəyər veririk. Əlbəttə. Yəni bu mədəniyyətə böyük dəyər vermək deməkdir. Ona görə də Dədə Qorqudla bağlı yeni tədqiqatlara, yeni qapılar açılır və mən elə gəlir ki, mütəxəssislər bu sahədə yeni addımlar atacaqlar. Sizin dediyiniz kimi Dədə Qorqud bizim tariximizdir, bizim keçmişimizdir, bizim mədəniyyətimizdir, bizim ədəbiyyatımızdır. Burada bir toplum halında belə deyək, danışırıq və qorxuculuq ənənələri var da belə deyək. Xalqımızın illərlə, əsrlərlə qoruyub bu günə qədər gətirdiyi qorxuculuq ənənələri. Bax o ənənələrdən istərdim ki, siz söz açasınız. Bizim xalqımız çox zəngin tarixə, mədəniyyətə malik olan bir xalqdır və biz ondan həmişə fəxr eləyirik və fəxr eləməliyik. Bəli, Dədə Qorqudun içərisində, yəni dastanın içərisində birinci növbədə deyim ki, müəyyən sənət ənənələri yaşayır. Məsələn, qopuz. Bax, qopuzun Dədə Qorqudda müqəddəs bir alət olması xüsusi şəkildə önəmlidir, göstərilir. Və eyni zamanda Dədə Qorqud şeirlə yazılmışdır. Və bu şeirlə yazılmış deməli, bu abidədə bizim klassikadan üzü bəri gələn, yəni ki, şeir nümunələri, lirika nümunələri öz əksini tapır və onlar orada qorunub saxlanmışdır. Baxın, biz bu günləri Şifahi Xalq Ədəbiyyatının müxtəlif nümunələri haqqında danışırıq və onların haradan gəldiyi, tarixin, qədim tarixdən haradan gəldiyi həmişə bizim diqqət mərkəzimiz olubdur. Biz bu gün qəti şəkildə deyə bilərik ki, Dədə Qorqudun içərisində bayatılar uyuyur. Bəli, bəli. Məsələn, bir nümunə gətirim, tamaşaçılar üçün də çox maraqlı olar. Həm də bu, ümumiyyətlə Dədə Qorqudda olan bir dövlətçiliyi ilə bağlıdır. Deyir ki, sağda oturan sağ bəylər, solda oturan sol bəylər, eşikdəki inaqlar, dibdə oturan xas bəylər.
Bu bir bayatın nümunəsidir. Yəni onun qafiyələnməsi də A A B A deməkdir. Yəni ilk növbədə Dədə Qorqudun özündə bizim poeziya sənətimiz yaşayır. Doğru. Və poeziya sənəti nədir? Poeziya sənəti insanların daxili hiss və duyğularıdır. Əlbəttə ki. Xalqın hiss və duyğuları, düşüncələridir ki, o deməli Dədə Qorqudda yaşamaqdadır. İllərin o süzgəcindən keçib gələn. Gəlib, bəli. Bəli. Bayaqları siz dediniz, Dədə Qorqud kinosundan oxudu bizim Görkəmli müğənnimiz bir nümunə. Hətta fonda da hal-hazırda filmdən musiqilər səslənir. Və səslənir. Və indi maraqlı bir şey deyim, həmin mahnı ilə bağlı. İndi Dədə Qorqud boylarında ayrı-ayrı Oğuz xanımları vəsf olunur, təsvir olunur. Bəli. Gözəllikləri göstərilir. Mən tədqiqat zamanı, siz çox soğulun bu kitab haqqında deyiniz, tədqiqat zamanı ayrı-ayrı boylarda həmin misraları yığıb bir yerə toplamışam. Nə gözəl. Və gözəl bir şeir alınıbdır. Nə yaxşı. Baxın, istəyirəm təqdim edəyəm. Əlbəttə ki, sevə-sevə dinləyək. Buyurun. Bəri gəlcül, başım bəxti, evim təxti, evdən çıxıb yürüyəndə incə belli, boyu uzun, səlv boylum, topuğundan sarmaşanda quruması 40 tutam qarğu kimi qara saçlım, qələmçilər çaldığı qurulu yaya bənzər, qara qaşlım, çatma qaşlım, güz almasına bənzər, qar üzərinə qan damış kimi al, qızıl yanaqlım, qoşab adam sığmayan dar ağızlı. Ay, nə gözəldir. Bu bir gözəl bir şeirdir. Bəli, gözəl bəli. Bir şeirdir. Və buradan Aynur xanım nə qədər gözəl təsvir olunur. Bəli, bəli, necə görürsünüz. Necə gözəl bir bəli. Təsvir var. Bu, deyim sizə ki, həm də burada nə hikmət var. Bəzi hallarda deyirlər ki, Dədə Qorqudun ayrı-ayrı boyları eposun strukturu ilə uyğun gəlmir. Qüsur, problemlər vardır. Amma bu şeir göstərir ki, Dədə Qorqud vahid, mühtəşəm və bütöv bir əsərdir. Bəli. Onun içərisində zərrəcikləri, misraları ayrı-ayrı boylardadır. Onlar bir yerə yığılanda və hamısı bir-birini tamamlayır. Bəli, tamamlayır. O deməkdir ki, bütöv mühtəşəm bir abidədir. Bəli. Bu kitab çox dəyərli bir vəsaitdir, hörmətli tamaşaçılar. Açıq kitab Dədə Qorqud adlanır, belə deyilmi? Sizin araşdırmalarınızın, apardığınız o tədqiqatların nəticəsində araya ərsəyə gəlib, istərdik biraz kitabdan danışaq. Mən deyim ki, Dədə Qorqud öyrənildikcə öyrənilən bir əsərdir. Məsələn, oradan bir maraqlı bir məqamı istəyirəm ki, sizə və tamaşaçılara xatırladam. Demək, Dədə Qorqudda rəqəmlər önəmlidir. Hamımız da məlumdur ki, bizdə demək, sakrar rəqəmlər var. 3 var, 7 var, bəli, 40 bəli. Var. Mən sadəcə olaraq Dədə Qorqud eposunda da, mətnində də bunlar var. Amma onları demək istəmirəm. Görün, nə maraqlı məsələ var, Aynur xanım. Buyurun. Deməli, say hesabı ilə belə məlum olur ki, Dədə Qorqudda ən çox işlənən rəqəm 3 rəqəmidir. Ondan sonra onun ardınca gələn 6 rəqəmidir. Və nə meydana çıxır? Bunlar sadəcə olaraq rəqəm kimi işlənməmişdir. Bunun da bir özü, bir mahiyyəti var, özəlliyi var. Siz baxın, görün nə maraqlıdır. 3 rəqəmi birbaşa Oğuz elinin rəqəmidir. Məsələn, deyəndə ki, Uruz yurdun üstündə dayansın, Qazan xan deyir ki, 300 igidlə dayansın. Və yaxud da deyək ki, Oğuz qəhrəmanlar hücuma keçir, 300 igidlə hücuma keçir. Və yaxud da ki, Səyrək öz qardaşını xilas etməyə, əyrəyə xilas etməyə gedir, 300 igidlə gedir bəli, və s. Bəli. Harada 3, 30, 300 var, bunlar Oğuzun rəqəmidir. Bəs indi 6, 6 kafirlərin rəqəmidir. Məsələn, deyəndə ki, Arşun oğlu Dirək deyəndə o deyir ki, 60 demək, öyəs dərisindən özünə demək, paltar tikibdir və yaxud da ki, 6 öyəs dərisindən papaq tikibdir və s. 6-lar isə birbaşa kafirlər dünyasının deyək ki, rəqəmləridir. Bu sadəcə belədir. İndi baxın, bu məntiqə baxın, görünə maraqlı məsələ nəticə meydana çıxır. Biz ayrı-ayrı Oğuz xanımlarının deməli, mənşəyə haqqında, onların mənsub olduğu ailə haqqında təsəvvürümüz var. Məsələn, deyək ki, Burla xatın Oğuz elindəndir, tutaq ki, Divsə xanın xanımı Oğuz elindəndir. O birlər haqqında təsəvvürümüz var. Banı Çiçək haqqında təsəvvürümüz var. Selcan xatın haqqında, Trabzon Təkirinin qızıdır. Amma maraqlıdır, Səyrəyin xanımı haqqında təsəvvürümüz yoxdur. Mətnində açıq şəkildə deyirmir ki, bu hardan gəlir, bu kimdir? Amma baxın, görünə necə açıqlanır, baxın elə. Demək, elə ki, Səyrək öz qardaşını xilas etmək üçün gedir və
öz hanımına halalına deyir. Deyir, bir il gəlməsəm gözlə, bəli. İki il gəlməsəm gözlə, üç il gəlməsəm, onda mənim deməli ehsanımı verərsiniz, müasir dilindən desək. Üçə qədər sayır. Bu Oğuz elinin igididir. Bəli. Bəs xanım yenə də rəqəmlər. Bəli. Bəs xanım necə cavab verir? Görün necə cavab verir. Deyir ki, bir il gəlməsən gözləyərəm, iki il gəlməsən gözləyərəm, üç il gəlməsən gözləyərəm, dörd il gəlməsən gözləyərəm, beş il gəlməsən gözləyərəm, altı il gəlməsən gözləyərəm və ondan sonra yol ayrıcında çadır qurub sənin ehsanını verərəm. Aha. Altıya qədər davam elədi. Deməli, kafir düşəndəsindən gəlmiş xanımdır. Deməli, demək, burdan açıqlıq gətirilir. Bəli, üç və altı rəqəmlərin mahiyyəti meydana çıxandan sonra biz artıq onu tətbiq edirik dastanın başqa məqamlarına və aydınlıq yaranır. Hətta orada 3 gün keçməz sevindirirəm sizi. Yəqin ki, bu da yenə 3 rəqəmdən irəli gəl. Bəli. Və hətta bir məsələni də əlavə edeyim sizə. Məsələn, ta ki, sonuncu boyda Aruz qoca aşı olur. Deməli, Oğuz elində, qalın gözünün aşı olur və eposun əvvəlindən, hətta ikinci boydan onun aşı olmağına işarə var. 60 rəqəmi, 6 rəqəmi onun ünvanına söylənibdir. O deməkdir ki, Aruz qoca sonradan deməli bura xəyanət edə bilər. Deməli, mətn nə qədər möhtəşəmdir. Mətn nə qədər gözəldir. Necə bir-birini tamamlayır. Bəli, bəli, bayaq dediyimiz kimi. Və müəyyən açar yaradır ki, biz həm Dədə Qorqud dastanlarını eposu təzədən təhlil edək, həm də onu bir metod kimi mənimsəyib, digər ədəbiyyat nümunələrinə tətbiq edək. Bax, ona görə də dastanın bu dərəcədə möhtəşəmdir. Mən yadıma bir başqa məsələ düşdü. Buyurun, buyurun. O da bir önəmli bir məsələdir. Tədqiqat nəticəsində bəlli olur. Məsələn, deyək ki, dastanda müxtəlif qəhrəmanlar haqqında xəbərlər gəlir. Mən elə bu sualı vermək istəyirdim sizə. Məsələ qəhrəmanlarla bağlı. Buyurun. Bəli, xəbərlər gəlir. Bax, həmin xəbərlərin mahiyyətinə, məzmununa siz baxın. Bəli. Məsələn, deyək ki, Əyrəş qalaya düşübdü. Əyrəş atından xəbər gəlir ki, o qaladadır. Xəbər gəlmir, o ölübdür. Yaxud deyək ki, Qazan xan dustaq olubdur, ondan xəbər gəlir ki, Qazan xan dustaqdır. Onun ölümü haqqında xəbər gəlmir. Uruz da onun kimi. Və yaxud da ki, Buğat yaralanır və onun anasına deyirlər ki, sağdır, gələcəkdir. 40 igidir, sağdır, gələcəkdir. Yenə ölüm haqqında məlumat yoxdur. Deməli, Aynur xanım, dastanda nə qədər xəbərlər, məlumatlar gəlir. Hamısında, heç birində ölüm haqqında məlumat yoxdur və sonda biz qəhrəmanları təzədən görürük. Amma bir məqam var. Bir məqam nədir? Bir məqam ondan ibarətdir ki, Beyrək haqqında yalancı ölüm xəbəri ölüm gətirir. Xəbəri gəlir, və biz də deyirik ki, bu yalandan gətirdi ki, deməli Banu Sisəyə evlənsin onunla. Və xəbər gətirir ki, və öz deməli köynəyini gətirir, qanlayır, gətirir və bundan da istəyir ki, o istərinə nail olsun. Amma xəbər gəlibdir. Xəbər gəlib ki, Beyrək ölübdür. Bəli. Əgər bu daxilində baxsan, bu yalandır. Amma mətni daxilində baxsan, bu doğru çıxdı. Çünki axırıncı boyda Aruz qoca Beyrəyi çağırıb onu öldürürlər. Bəli. Deməli, yalançığın verdiyi xəbər də sonda həqiqətə çevrilir. Deməli, o deməkdir ki, dastanda bütün məsələlər çox incəliklə seçilmişdir. Bəli, və hadisələr necə cərəyan edir, dəyişir, doğrudan bir-birinə əlaqəli şəkildə inkişaf edir. Və qəhrəmanların, personajların fərqliliyi, özünə məxsusluğu, hər bir xarakter, necə deyərlər, orada təsvir olunur. Və elə təsvir olunur ki, insan artıq anlayır və dərk edir ki, söhbət hansı qəhrəmandan gedir, kimdən gedir. Bəli. Çox maraqlı qəhrəmanları var dastanın. Deyim ki, Aynur xanım, əgər qəhrəmanları bir ümumi mənzərə kimi nəzər yetirsə qəhrəmanları, onda görün nə meydan açır. Əslində, Dədə Qorqud eposunu ki, biz deyirik ki, qəhrəmanlıq eposudur. Yəni, qəhrəmanlıq, vətənpərvərlik, yurt sevgisi, bax, bunlar ki, orada ifadə olunubdur. Onları ifadə edən, onların rəmzi, simbolu o həmin obrazlardır. Özdə hansı obrazlar? Gənc obrazlar. Gənc obrazlar, əsasən. Bax, görürsünüz, bəli. Uruzdur, beyrəkdir, basatdır, qanturalıdır, səyrəkdir, yeynəkdir və s. Bunlar gənc, igid qəhrəmanlardır. Və deməli, bu qəhrəmanları xalq öz təsəvvüründə canlandırmaqla epos, yəni mətn kimi xalqa verməklə, bayaq siz deyirdiniz ki, qədimdən üzvəri biz bəli, mənəvi dəyərlərimizi qoruyuq, saxlarıq və gələcəyə ötürürük. Əslində onları qoruyub saxlamaq və bugünkü gəncliyə, bugünkü müasir insanlarımıza, bizim özümüzə bir nümunə kimi gətirib çıxartmış, bir gör kimi gətirib çıxartmışdır. Və o qəhrəmanlar hər biri öz igidliyi ilə, qəhrəmanlığı ilə ucadır. Siz dediniz mi? Həm xarakterin, həm qəhrəmanlığı ilə.
Bir maraqlı məqam deyim sizə. Dədə Qorqud ad verir. Yenə də ad verir. Yenə də eyni məsələdən bəli fikrimiz üstündür. Gəlib ad verir. Amma indi görün faktiki olaraq, konkret olaraq eposda nələr ad verilibdir? Ad nədən sonra verilir? Verir. Ay, nədən sonra verilir? Siz elə qorxuşunasınız ki. Nədən sonra? Məsələn, tutaq ki, deyək, Basata ad verir. Ata qalib gəldiyinə görə. Buğaca ad verir. Buğanı yıxdığına görə. Yox, deyək ki, Beyriyə ad verir. Demək, düşmənlərdən demək, o bəzirganların, tacirlərin gətirdiyi əşyaları onların əlindən aldığına görə. Amma ehtimaldır, indi biz danışırıq, söhbət eləyirik. Və istəyirəm ki, elə bunu da deyəm. Ola bilsin ki, beyrək sözü böyrü sözündəndir. Yəni, canavar sözüdür. Aha. Ola bilsin ki, canavara hardasa qalib gəlibdir. O məhdində itib hardasa. Çünki heyvanlar üzərində qələbəyə görə ona ad verir. Ad verir. İnsanlar üzərindəki qələbəyə görə yox. İnsanları yəni öldürməyə görə ad vermir. Ona görə də epos, yəni müasir dövrün möhtəşəm bir əsəridir. Humanist bir əsərdir. İdeyaları təbliğ edən bir əsərdir. Bax, bu mənada mən deyərdim ki, o qəhrəmanları təqdim eləmək vasitəsilə epos həmişə yaşar bir eposa, dastana çevrilir. İndi baxın, bu anda mənim xatirinə bir məsələ gəldi. Bəs onda bir sual da verə bilərsiniz mənə. Bəlkə özüm özümə sual verirəm, artıq çıxır. Bəs onda Təpəgözü niyə yaradıbdır? Niyə yaradıb? Niyə yaradıb? Araşdırmacı kimi bunu daha yaxşı söyləyəcəksiniz. Buyurun. Xalq belədir ki, o həmişə özünün möhtəşəm qəhrəmanını obraza çevrilir. Folklor belədir ki, orada özünün rəğbət bəslədiyi insanları qəhrəman çevirə bilər. Ah, Təpəgöz insanları yeyir. Oğuz elində necə ola bilər ki, onu deməli yuxarı qaldırsın? Yüksək. Bunun orada, səbəbi? Bəli, bu çox maraqlı məsələdir. Bizim tədqiqatçılar Təpəgöz haqqında kifayə qədər yazıblar. Hətta onun deyək ki, miflərlə əlaqələri, Yunan miflərlə əlaqəsi və strukturda yeri və s. kifayət qədər ifadə olunubdur. Amma, üzr istəyirəm tədqiqatçılardan, bir incə bir şey yaddan çıxıbdır. Biz o məsələni qabartmamışıq ki, Təpəgöz sarı çobanın övladıdır. Bəli, bəli. Yəni, epos məhni deyir ki, Təpəgöz güclüdür. Oğuzdan olduğuna görə güclüdür. Yəni, düşmən obrazı ola bilməzdir. Oğuzdan olduğuna görə, sarı çobanın övladı olduğuna görə güclüdür. Dastan yenə öz dastanlığında qaldı. Yenə möhtəşəmliyini saxladı. Yenə Oğuzun gücü. Bəli, Oğuzun gücünü ifadə elədi. Ona görə də deməli, eposda bu məsələlərə önəm verilməsi dastanın müasirliyini daha da artırmaq deməkdir. Və artırır. Bugünümüz üçün, gələcəyimiz üçün bizimlə həmişə yoldaş olan bir eposa dastanı. Və hər dəfə oxunmalıdır, yenidən üzərindən keçilməlidir. Belə başa düşürük də Kamran müəllim. Çünki hər dəfə tədqiq elədikcə, elə siz də bir tədqiqatçı kimi, yəqin ki, bax o söylədiyiniz maraqlı, fərqli məqamları tapırsınız, aşkar edirsiniz və bizə çatdırırsınız, belə deyək. Və türk xalqlarının da bir ortaq qorqutçuluq ənənələri var da, belə deyək. Bu məsələyə də bir münasibətinizi mən istərdim, eşidim. Mən deyim ki, Dədə Qorqud eposunun ortaya çıxması, bayaq mühtərəm prezidentin sərəncamına bağlı deyilir bu söhbəti, yenə xatırlamaq istəyirəm. Məsələ burasında ki, Alman alimi Dietz tərəfindən bu aşkarlanmışdır. Mən demirəm ki, sonra aşkarlanmayacaqdı, amma hər halda aşkarlanıbdır, biz də öz minnətdarlığımızı, bax, bu da bildiririk. Və ilk Təpəgöz boynu da elə o vaxtları Alman nə tərcümə eləyib, çap etdiribdir. Deməli, 1815-ci ildə, düz 100 il sonra təxminən 1916-cı ildə Türkiyədə Kilisli Rifət, müəllim Kilisli Rifət o əsəri, demək, türk dildə çap etdiribdir və demək, oxucuların ixtiyarına veribdir. Bundan sonra İtalyan alimi Rossi Vatikan nüsxəsini tapıbdır. Və bunlar əldə olunandan sonra eposun müxtəlif nəşrləri meydana çıxıbdır. Məsələn, mən xüsusilə burada eyni zamanda böyük rus şərqşünası Bartold'un adını çəkmək istəyirəm. Bartold ilk dəfə olaraq Dədə Qorqud eposunun bir neçə boyunu tərcümə edibdir, sonra onları bir yerə yığıbdır 22-ci ildə, çap elətdirmək istəyibdir. Mən düzü çox diqqətlə öyrənəndən sonra özüm də fikirləşirdim ki, Bartolda haradan bu ideya gəlibdir görəsən Bartolda. Və sonra tədqiq edəndən sonra bildim ki, Bartold Almaniyada təhsil alırmış. Və Almaniyada onun müəllimləri ona bu barədə məsləhət görür. Burada da bir bağlılıq. Bəli, bir bağlılıq oldu. Yəni, ondan sonra deməli, əsər müxtəlif vaxtlarda Azərbaycanda Həmdarası tərəfindən və digər görkəmli alimlərimiz tərəfindən, Fərhad Zeynalov və Samət Əlizadə tərəfindən deməli, nəşr olunubdur, müxtəlif nəşrləri var. Siz deyilik məsələni davam elətdirmək istəyirəm ki,
eposun, dastanın bugün yenidən bir neçə nəşrinə ehtiyacımız var. Onlardan birisi, məsələn, məktəblilər üçün eposun, dastanın deməli, işlənməsi və çap olunması. Eyni zamanda yeni nəşrlərə ehtiyacı var. Bilirsiniz, mən aqidəmdə belədir ki, Aynur xanım, əgər bir sənətkarın, deyək ki, bir yazısının, bir şairin əsəri neçə dəfə nəşr olunursa, o qədər doğulur. Yenidən doğulur, yenidən doğulur. Yadıma düşmüşdən, Dədə Qorqudda yenə ora gedim sonra məsələ qayıdım. Məsələn, orada mətndə belə bir şey var ki, demək, Qazan xan Şökülü Məliyi öldürür, sonra bir müddət sonra obrusu boyda yenə dirilir, obrusu boyda yenə dirilir. Və böyük qorquşunas alimimiz Məhəmməd Hüseyn Təhmasib çox gözəl şərh verir. Deyir ki, ona görə o dirilir ki, Qazan xan təzdən onu öldürsün. Yəni, Qazan xanın qəhrəmanın böyük igidliyini göstərmək üçün bir vasitə forma olur. Və ona görə də dastanın yeni nəşrləri nə qədər çox olsa, epos dastan bir o qədər daha çox doğulur. Təbii ki. Və ona görə də o dünya qorquşunaslarının bizim Türkiyə qorquşunaslarının, eyni zamanda Azərbaycan qorquşunaslarının tədqiqatları ilə bərabər həmin Dədə Qorqud dastanlarının, eposun yenidən müxtəlif formalarda nəşrinə də bizim böyük ehtiyacımız var. Çünki o, müasir dövrün insanlarının, gəncliyinin tərbiyəsində canşümül bir rol oynar. Əlbəttə ki, Kamran müəllim, çox sağ olun. Siz o qədər maraqlı, o qədər dəyərli bir həmsöhbətsiniz ki, vaxtımız hardan gəldi, necə keçdi, mən heç onu hiss eləmədim sözün düzü. Və çox belə vacib məqamları açıqladınız. Çox maraqlı faktlar buradan səsləndirdiniz. Həm izləyən tamaşaçılar, həm biz özümüz böyük zövq aldıq. Təşəkkür edirik gəldiyinizə görə. Mən sizə təşəkkür edirəm. Sizin redaksiyaya təşəkkür edirəm. Sizin televiziyaya təşəkkür edirəm. Borcumuzdur bizim. Minnətdarıq. Uğurlar arzulayırıq sizə Kamran müəllim. Təşəkkür edirik. Biz də hörmətli tamaşaçılar yavaş-yavaş artıq proqramımızın sonuna doğru addımlayırıq və əlbəttə ki, Aygün xanım Bayramovanın bu proqramda son ifası səslənəcək, bugünkü son ifası səslənəcək. Elçin Həşimov, Elnur Əhmədov, Respublikanın əməkdar artistləri, Aygün Bayramov, Respublikanın xalq artisti, bugünkü günümüzü bu qədər rəngarəng elədiyinizə görə, bu qədər gözəl əsərlər, gözəl mahnılar, muğamlar burada səsləndiyinə görə biz sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun. Can sağlığım, müvəffəqiyyət həmişə sizlə olsun. Sağ olun Aynur xanım, mən də sizə təşəkkür edirəm, İctimai Televiziyaya dərin təşəkkürümü edirəm. Yəni burada həm Elçinin adından, həm Elnurun adından burada bu qədər kamera arxasında işləyən, pult arxasında işləyən, yəni bütün əməkdaşlarınıza dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, var olun. Biz sizə təşəkkür edirik. Sağ olun. Bir gözəl ifadə səslənir hörmətli tamaşaçılar. Sizinlə də vidalaşırıq. Gününüz xeyirli, uğurlu olsun. Allah amanında qalın. Hələlik. Thank you.
yaşamam sen nazlı yarım. Aparma sevincimi nazlı vefadarım. Könlümü vermişem sen nazlı yarım. Aparma sevincimi nazlı vefadarım. Gel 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 yarım, bele naz etme gel. Aşığı tek boyu bir yana gitme gel. Gel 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 yarım, bele naz etme gel. Aşığı tek boyu bir yana gitme gel. İntizar koyma beni, artırma derdi gemi. Gel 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 yarım, bana naz etme gel. Aşık tek boyu bir yana gitme gel. Gel gel.